20 iyun Ümumdünya Qaçqınlar Günüdür. 2000-ci ildə BMT-nin baş məclisi 20 iyun tarixini Ümumdünya Qaçqınlar Günü üçün müəyyən edən xüsusi qətnamə qəbul edib. Şübhəsiz ki, qətnamənin qəbulunda əsas məqsəd evindən, elindən dərgin düşən qaçqın və məcburi köçkünlərin acınacaqlı həyat şəraitini diqqətdə saxlamaq, onların sayının artmasının qarşısını almaq olub. Təəssüf ki, ötən əsrin sonlarında Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü onun dünyanın ən çox qaçqın və məcburi köçkünləri olan ölkəsinə çevrilir. Azərbaycan xalqı bir əsrdə 4 dəfə ermənilər tərəfindən soyqırma məruz qalmış, sonuncu dəfə isə 250 min etnik Azərbaycanlı Ermənistandakı tarixi torpaqlarından qovulub Azərbaycana pənah gətirdi. Eyni zamanda 1990-cı ildə Orta Asiyadakı 50 minə yaxın axısıqa türkü də öz elindən didərgin salınıb Azərbaycanda sığınacaq tapmışdır. Ermənistan Dağlıq Qarabağın Azərbaycanlılar yaşadığı 126 yaşayış məntəqəsini zorla boşaldı. Məhz bu dövrdə 20-ci əsrin ən faciəli hadisələrindən biri törədilib. 6000 Azərbaycanlının yaşadığı Xocalı şəhəri bir gecədə darmadağın edilib. Beləliklə Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində Azərbaycanın 20% işğal olunub. Dağlıq Qarabağdan, ətraf rayonlarda həmçinin Ermənistanla və ya Dağlıq Qarabağla həmsərhəd olan yaşayış məntəqələrindən 700 min nəfərə dək Azərbaycanı öz daimi yaşayışından məhrum olaraq Respublikanı 62 şəhər və rayonuna yerləşdirilib. Hərb təcavüz nəticəsində 20 min Azərbaycanlı həlak olub, 100 min nəfər yaralanıb, 50 min nəfər isə müxtəlif dərəcələrə xəsarət alıb. Dünya Qaçqınlar Gününün qeyd edilməsinin əsas məqsədi dünya ictimaiyyətinin diqqətini bu problemə yönəltməkdir. Hazırda dünyada milyonlarla insan öz yurt yuvasından didərgin düşmüşdür. 1 milyondan çox qaçqın və məcburi köçkün olan Azərbaycan üçün bu günün qeyd edilməsi çox əhəmiyyətlidir. Demə gözlərində niyə qəm gəzdi? Mən bahar ömrümü qışa vermişəm. Könlüm tənələrdə usanır bezir. Sanki mən dünyaya köçkün gəlmişəm. Haradasa o uzaqlarda bir qərib vətənsizlikdə üşüyür. Əlində isti paltarı, evinin istisinə isti çatmaz. Yenə üşüyür. Qışın, qar dodaqları öpüşü kimi üşüyür. Son gözü sönmüş, ocağın üşüyən ümidləri kimi üşüyür. Əlinə gülməyə vətən. Vətən mənim an şəfəqli səhərim. Onsuz günəş gözlərimdə soyuyur. Vətən sizin nə günəşi, nayı. O vətən yoxsa hər şey hədər havayı. Mən gözümü bu torpaqda açmışam. Mənim dilim bu torpaqda söz tutur. İnaçlanmış, yürümüşəm, qaçmışam. Dizlərimi qanadan da qaş kəsək, ilk yarımda bu torpaqda göz tutur. İtkinlərim tapılsa da, ölənlərim dirilməz. Baltalanıb, budanmışam, budaqlarım gərilməz. Ağac əkdim meyvələri, öz əlimlə dərilməz. Yağların pəncəsində cəhənnəmdir cənnətim, dur ayağa məmləkətim,
Qalx ayağa millətim. Ey insanlar, qan tökməyin. Atın silahları. Bizim uşaqlığımızı elimizdən almayın. Müharibə etməyin, qoy bütün dünyada şey olsun. Biz söz deyirik. Mı hakim Mira. Biz basız. Mən Nunuridi Selena. We want peace. Wir wollen Frieden. Volle la paze. Skandinien. Ham shanti jahti hai. Wir will haben Frieden. Wir wollen la paix. Rumia hab ich.